Er elinde, gül yerinde. At aynalıp kazığın tabar. Er aynalıp elin tabar. Pelen yerde payda var. Öz yerinde kayda var. Tuğvan elde el bolmaz. Tuğvan yerde yer bolmaz. Kazak, Kırgız, Tatar, Kıpçak, Türkman, Azer, Türk. Bütün bu halkların birliği bir kahramanlık dastanında beden tapıp. Dede Qorqud müdrikliyində fikir tapıb, işıq tapıb. Bu xalqların birliyi at belində çapmaqdır. Əlində misri qılınc olmaqdır. Gündüz ayıq, gecələr sayıq olmaqdır. Bu xalqların birliyi yol üstündə olmaqdır. Bendi, ah bu kanın bizim eller, kaleler.